Hamiləliyin 3-cü trimestri 28-ci həftədən doğuma qədər olan müddəti əhatə edir. Bu dövrdə artıq həkim kontrolu, yəni doğuma yaxınlaşdığımız üçün həkim kontrolları daha sıx olmalıdır. Yəni əvvəllər ayda bir həkim kontrolu olurdusa, bu 28-ci həftədən sonra əgər heç bir risk faktoru yoxdursa 2 həftədə bir, 36 həftədən sonra isə həftəlik mütləq həkim ziyarəti lazımdır. Bu müddət ərzində qadının təzyiqi, kilosu ölçülür, uşaq dölə ultrasonoqrafiya edilir, dölün böyümə tempi, yəni kilosu, döl yanı mayenin miqdarı, uşaqlıq ağzının vəziyyəti, dölün plasentanın durumu dəyərləndirilir. Eyni zamanda 35-ci həftədən sonra kardiotokografiya dediyimiz NST testi olunur uşağa. Çünki bu test önəmli bir testdir. Nədən? Çünki bu test vasitəsilə biz döldə olan bəzi çatışmazlıqları haqqında bizə məlumat verir. O yüzden yəni 35-ci həftədə müayinəyə əlavə olaraq kardiotokografiya testi də həkim tərəfindən istənir.